Salam, Real İntervi efirdədir. Dekabr ayının 9-unda Kanada Senatında qəflətən Qondarma Dağlı Qarabağ Respublikası haqqında layihə müzakirəyə çıxarıldı və elə həmin andaca deputatların əksəriyyətinin səs çoxluğu ilə rədd edildi. Daha doğrusu 53 deputat bu qətnamənin əleyhinə səs verdilər. Baş verənləri dəqiqləşdirmək və təfərrüatları öyrənmək üçün biz hazırda Kanadaya bağlanmışıq və bizimlə bağlantıda Kvebek Azərbaycanlıları Assosiasiyasının sədri Məsud Əliyevdir. Məsud müəllim, hər vaxtınız xeyir. Salam, əleyküm. Məsud müəllim, bax qeyd etdiyimiz kimi dünən Kanada Senatı Qondarma Dağlıq Qarabağ haqqında layihəni qəflətən müzakirəyə çıxarır və elə deputatlar da dərhal buna əks reaksiya verirlər. Ümumiyyətlə, necə düşünürsünüz? Bu proses necə gedib oradan? Necə həmin o layihə gedib birdən-birə Kanada Senatı kimi ali bir quruma təqdim olunub? Orada lobbilərin fəaliyyətimi olub, yoxsa hansısa müəyyən prosedurlardan keçib bu sənəd? Bax, bunu istərdik, biraz təfərrüatlı şəkildə bizə izah edəsiniz. Birisi, təbii ki, bu təsadüfən və təcili olan bir şey deyil. Erməni lobbisi uzun illərdir bu istiqamətdə işlər aparır. Və xüsusən də ki, Dağlı Qarabağda döyüşlər başlayandan sonra bu proseslə daha da ciddiləşib. Ermənilərin bu senat haqqında və parlament, ümumiyyətlə Kanada hökumətinə qarşı apardıqları bu lobbiçi fəaliyyəti son nəticəsi bununla tutardı ki, senatda bu məsələni səsə qoydular. Əsas məqsəd Dağlı Qarabağı yalancı arsaq deyilən bir qurumun tanınması idi. Və orada başqa bəndlər də vardı. Türkiyə hərbi əməkdaşlığı diyandırmaq və s. Və söylədiyiniz kimi, nəhayətdə ermənilərin planı baş tutmadı. 53 səslə bu təklif rədd olundu. Söz yox, burada 16 senator bunun ləyhinə səs verdilər ki, bu da bizim gələcəkdə işimizin daha da güclü olmağına səbəb olacaq. Çünki bu senatorlarla biz müəyyən əlaqələr yaratmalıyıq. Söz yox, bu təklifi irəli sürən senator Leo Okasis deyilən bir adam Yunan mənşəlidir. Və çox təəssüflər olsun ki, senatorların və milli mənşəyi də müəyyən rollər oynayır burada. Bildiyiniz kimi, Yunanlar, təbii ki, Yunanların Azərbaycanla belə bir əlaqələri yoxdur, amma ki, Türkiyə qarşı bir qərəzli mövqə seçdikləri üçün bu da həmən avtomatik olaraq bu həmən qərəzli mövqə Azərbaycana qarşı da yönəlidir. Amma xoşbəxtlikdən senatorların əksəriyyəti normal, necə deyərlər, bir məntiqlə hərəkət etdilər və bu təklifi rədd etdilər. Çünki bilirsiniz ki, bu təklif ümumiyyətlə o qədər absurd idi ki, ciddi bir siyasətçi bu haqda müzakirə etməməli idi. Bildiyiniz kimi, bu işğal olunmuş torpaqlar bütün dünya ictimaiyyəti tərəfindən Azərbaycanın suveren ərazisi kimi qəbul olunur. Birləşmiş Millətlərin 4 qətnaməsi bu haqda açıq, aydın fikir söyləyir. Və ona görə də bu erməni lobbisinin cəhdləri təbii ki, boşa çıxmalıydı və nəhayətdə də boşa çıxdı. Hər halda demək lazımdır ki, bizim icmamız da burada fəaliyyət göstərdiyib. Bütün hökumət üzvləri ilə, parlament nümayəndələri ilə, senatın üzvləri ilə, biz dəfəmlərlə əlaqədə olduq. Bunlara bu münaqişənin tarixi, səbəbləri haqqında məlumatlar verdik, müxtəlif ədəbiyyatlar göndərdik və gördüyümüz kimi bu da öz rolünü oynadı. Aha. Məsud müəllim, siz Monrealda yaşayırsınız, yəni Kvebek əyalətində, hansı ki burada həm ingilis, həm fransız təmayüllər var, yəni iki dil dominantlıq təşkil edir. Bəs orada ermənilərin, bax siz qeyd edirsiniz, lobbi. Erməni lobbisinin fəaliyyətini siz hansı dərəcə ilə ölçürsünüz? Yəni, orada nə dərəcədə erməni lobbisi təsir göstərə bilir adi, sadə insanlara, tutaq ki, ictimaiyyətə? Birinci onu söyləmək lazımdır ki, məsələn,
Moriyal şəhərində ermənilərin ən güclü toplandığı yerlərdən birisidir və xüsusən bizim, mənim şəxsən yaşadığım münisipalitet, Sanlaran, ümumiyyətlə ermənilərin mərkəzi demək olar ki. Burada 3 dənə erməni kilisəsi var, 2 dənə böyük erməni məktəbi var, bir neçə böyük erməni icma mərkəzləri var. Və ona görə də təbii ki, bunların bütün bu gücünün konsentrasiya olduğu yer məhz Moriyaldir. Və təbii ki, bunların da əsas işi, birinci bu döyüşlər başlayan günlər bunlar küçə nümayişləri təşkil ediblər, müxtəlif deməli, burada parlamentin nümayənlərinə qarşı müəyyən təzyiqlər göstəriblər. Və ona görə deyə bilərəm ki, Moriyal ümumiyyətlə Kanadada erməni lobisinin yerləşdiyi ən güclü fəaliyyət göstərdiyi bir yerdir. Və bunu da biz davamlı şəkildə görürük. Məsələn, mən deyə bilərəm ki, mən özüm yaşadığım binada yaşayanların heç olmasa bir 30-40% ermənidir. Mənim sağdakı qonşum, soldakı qonşum ermənidir. Mən balkona çıxanda, sola baxanda erməni kilisəsini görürəm. Düz evimizin böyründə də erməni kilisəsi. Bu da həmçə təbiidir ki, bunların bu fəaliyyəti məhz burada konsentrasiya olunur. Aha. Məsud müəllim, siz qeyd elədiniz, Kanadada yaşayan Azərbaycanlılar, yəni icma olaraq qeyd etdiniz ki, bizim də orada müəyyən bir fəaliyyətimiz oldu və bunun nəticəsində məhz bu qətnamənin qəbul edilməməsi öz əksini tapdı. Ümumiyyətlə, bax, rəhbərlik etdiyiniz Kvebek Azərbaycanlıları Asosiasiyasının fəaliyyəti və ümumilikdə Kanadada yaşayan soydaşlarımızın bu 44 günlük vətən müharibəsi devrindəki fəaliyyəti necə oldu? Yəni, bax, siz deyirsiniz, ermənilər orada mitinglər keçirirdi, təzyiqlər göstərirdi. Bəs Azərbaycan icması hansı işləri gördü sentyabr ayının 27-sindən bu yana? Bilirsiniz, deməli, elə bu noyabrın 9-unda, yəni döyüşlərin başlamasına bir gün qalmış, biz Ottawa'da parlament qarşısında nümayiş keçirdik. Və onu da qeyd etmək istəyirəm ki, bu yaxınlarda bizim böyük bir, yeni bir təşkilat ortaya çıxıb, Canadian Azərbaycan Network deyilən bir təşkilat ortaya çıxıb və bu təşkilat bütün Kanada yaşayan Azərbaycanlıları bir yerə yığan bir cəmiyyətdir. Ondan bir neçə həftə əvvəl biz Toronto'da böyük bir, izdihamlı bir nümayiş keçirdik və o nümayişdən bir gün sonra da Niagara'da, Niagara şəlaləsində deməli Azərbaycan bayrağının rənglərini projekt etmişdilər və o tədbirdə də biz iştirak elədik. İndi pandemiya dövründə təbii ki, şəxsi görüşlər təşkil etmək qeyri-mümkündür. Və ona görə də əsas məqsədimiz indi bizim deməli internet vasitəsilə əlaqə saxlamaq. Və çox vacib məsələ siyasətçilərə təsdiq göstərmək, onları məlumatlamaqdır. Məsələn, biz bir neçə həftə bundan qabaq Kebekin parlamentinin 79 dənə deputatına məktublar göndərdik. Bir çoxları ilə telefonla danışıqlar etdik və onları bu Qarabağ məsələsi, bu siyasətçilərin bir çoxunun məlumatları çox azdır Azərbaycanın coğrafiyası haqqında. Bir çoxları, məsələn, biz Dağlıq Qarabağ məsələsini deyirik, bir çoxları heç xəritədə nə Ermənistan, nə Azərbaycanı görsələ bilmirlər. Təbii ki, tarixdən də xəbərləri çox azdır. Bizim əsas məqsədimiz baş verən hadisələri, gedişatını, bu baş verən hadisələrin səbəblərini görsətmək və aydınlaşdırmaqdır. Çünki bir çoxları doğrudan da sürpriz vəziyyətinə düşürlər ki, biz bunlardan xəbərimiz yoxdur. Məsələn, Xocalı soyqırımının nə olduğunu buna heç bir eşitməmişdir. Neysə, məsələn, bununla qutarmır. Bu, damlamlı şəkildə gedən bir prosesdir. Əsas, deməli, burada yaşayan Kanadalıları, Moriyalları və yenə deyirəm, siyasi xadimləri bu məsələdə agah etməkdir və davamlı şəkildə bunların hərəkətlərini, fəaliyyətlərini nəzarət etmək. Bu, çox böyük, demokratik bir rejimdə bu, çox böyük rol oynayır. Çünki hər bir deputat bilir ki, onun hər bir danışığını diqqətdən keçirəcəklər və bizim cəmiyyətimiz buna reaksiya göstərəcək. Buyurun. Aha. Məsud müəllim, bax, o 53 deputat ki, deyirik, hansı ki, bu qətnamənin əleyhinə səs veriblər, yəni Azərbaycanın haqlı mövqeyini dəstəkləmiş olublar. Onların arasında bizim, bax, bu Azərbaycanlı, Azərbaycan icması
ilə münasibətlər varmı? Məsələn, elə rəhbərlik etdiyiniz tutaq ki, assosiasiya ilə həmin deputatlardan hər hansı biri ilə əlaqə varmı? Yaxud bayaq qeyd etdiniz, əlaqələr qurmağı planlaşdırırıq artıq. O barədə istərdik biraz danışaq, çünki doğrudan da bunlar faktiki Azərbaycanın suverenliyini bir daha nümayiş etdirmiş olublar Kanada kimi böyük bir dövlətdə. Birisi veya dediğim kimi bu qətname özü o kadar bir absurd qətname idi ki, her bir məntiqi düşünen bir siyasetçi bunun qeyri normal olduğunu başa düşməliydi. Veya dediğim kimi bütün beynəlxalq qanunlar bizim tərəfimizdədir. Əl-həq, haq, ədalət bizim tərəfimizdədir. Məntiq bizim tərəfimizdədir. Bizim işimiz çox təəssüflə deməliyəm ki, bu qətnaməni ortaya atan senator Leo Osakis deyilən adam əslində Montreal'dandır. Və burada bilirsiniz ki, böyük Yunan icması da var, yaşayır. Və bizim de indi əsas məsələmiz olacaq ki, bu adamla bir dəfə də biz bu adamla əlaqə saxlamışdıq. Amma hər halda təbii ki, ola bilsin ki, ermənilərin təzyiqi daha güclüydü. Amma biz gələcəkdə yaşadığımız hər bir seçki dairəsində olan parlamentin nümayəndələri, senatorları ilə daha yaxından işləmək lazım. Dediyimiz kimi, bu proses heç vaxt kəsilməyəcək və davamlı şəkildə bu yolla biz gedəcəyik. Yəni, döyüşlərin bitməyi və yaxud da Azərbaycanın öz işğal olmuş torpaqlarını azad eləməyi demək deyil ki, bizim fəaliyyətimiz dayanacaq. Xeyr, bu davamlı şəkildə davam edəcək. Aha. Və bir sual da sonda vermək istərdim, Məsud müəllim. Yəni, gələcəkdə senata bu tip qətnamələrin yenidən təqdim olunması təhlükəsi varmı? Yoxsa Kanada qanunvericiliyinə görə bir dəfə bu əgər rədd edilibsə, növbəti dəfə bu və yaxud buna bənzər sənədlərin təqdim edilməsi mümkün deyil? Yəni, siz daha təbii ki, düzgün izah edərsiniz orada yaşayan o bir soydaşımız kimi. Yox, mən fikirləşirəm ki, bir daha bu davam təkrar olunmayacaq. Çünki söylədiyim kimi, bunun nə qədər məntiqsiz olduğunu hamı bilirdi əvvəldən də və səs vermə də görsətdi ki, bir daha bu təkrar olunmayacaq. Bunların indi əsas məsələləri Kanada hökumətini tənqid eləməkdir ki, Kanada hökuməti ermənilərin taliyinə biganə qalıb. Bilirsiniz, bunlar hamısı yalanlardır. Yalanlar üst-üstə qalanlar. Belə bir fikir yaratmaq istəyirlər ki, əgər Azərbaycan işğal olunmuş torpaqlarını azad edərsə, ermənilərə qarşı yeni bir soyqırım baş verəcək. Və ermənilər orada qırılacaqlar, bir sıfamsa absurd şeylərdir. Və mən əminəm ki, bir də belə bir qətnamə Kanada senatına gəlib çıxmayacaq və bundan başqa bütün başqa ölkələrin də deməli parlamentlərinə bir nümunə olacaq ki, belə bir təkliflə çıxış etməsinlər. Məsud müəllim, təşəkkür edirik belə dolğun məlumatları tamaşaçılarımızla, Azərbaycanla bölüşdüyünüz üçün minnətdarıq və bir daha sonda bilmək istərdik ki, rəhbərlik etdiyiniz təşkilatın qarşısında dayanan məqsəd və vəzifələrdən yaxın müddətdə hansılar icra ediləcək? Bax, elə bizim böyük zəfərimizlə və ümumiyyətlə Qarabağla bağlı. Qısaca istərdik bunu deyək. Bilirsiniz, bizim çox böyük arzumuz oydu ki, qələbəni təntənilə qeyd edək. Çünki bu uzun 30 ildir bunu biz gözləyirdik. Bizim 30 ildir fəaliyyətimiz bu məqsədə yönəlmişdi. Amma təəssüf olsun ki, bu koronavirusa görə biz böyük bir şənlik edilməyə imkanımız yoxdur. Amma hər halda sevincimiz yenə həmən sevincdir. Xoşbəxtliyimiz həmən xoşbəxtliyidir. Və mən çox xoşbəxtəm ki, belə bir günü gördüm. Məsud müəllim, təşəkkür edirik bir daha. Qeyd edək ki, hazırda bizimlə bağlantıda Kanada, yəni Kvebek Azərbaycanlıları Assosiasiyasının sədri soydaşımız Məsud Əliyev idi. Biz Məsud müəllimlə dekabr ayının 9-unda Kanada senatına çıxarılmış qondarma, Dağlıq Qarabağla bağlı qondarma qətnamənin rədd edilməsindən, yəni bu rədd edilmə prosedurundan danışdıq. Salamat qalın, Qarabağ Azərbaycandır.